Mersin Hamazı, hoş geldiniz Zeynep. Çok bizim için sevindiriciydi ki Azerbaycan dramaturgiyasının görkemli numayelerinden olan, öz sebeplerinden sonra öz sözünü diyebilen Azerbaycan sahnesinde, diyebilen Azerbaycan'dan kenarda, hüdudlarında tanınmış görkemli bir dramaturgun eserlerini biz seve-seve okumuşuq. Və bugün de bizim 187 nömrəli məktəbdə onun yüz illiyini bizim şagirdlərimiz, müəllimlərimiz öz səhnələrində nümayiş etdirdilər. 100 il bundan öncə Qarabağ deyilən bölgədə Qarabağ bizim ən necə deyim, həm gözəl yerlərimizdən biri olur, səfalı yerlərimizdən biri olur, dəhli yerlərimizdən biri olur. Anadan olmuş İlyas Əfəndi, Qarabağın dərdini hər şeydən gözəl bilən, orada yaşayan, orada yaradan, oranın suyunu içən, onun bizdən, onun başqa gözəl anlayan, bilən bir şəxs mən deyərdim ki, tanımıram. Çünki hər bir dərdi yaşayan bilən ki, onun dərdindədir. İlyas Əfəndiyev, Qarabağın bütün dərdini, bütün sərini, onun görkəmli şəxsiyyətlərini öz əsərlərində dönə-dönə verən, göstərən bir görkəmli şəxsiyyət olur. Mən burada həm valideynlərimə, həm şahidlərimizə bir sirr açacağım. İlyas Əfəndiyev ana tərəfindən Şəcərəcə bir bacının nəvələri olardı, bir bacının nəvəsi mənim. Biz Cəmbar Qarabağın bunu indirdim, mən deməmişim. Çələblər deyilən bir ocaq var. Çələbi ocağındandır biz. Mənim ana tərəfim Çələbi ocağındandır. İlyas Əfəndiyevin anası da Çələbi ocağındandır. Bir bacının nəvələri İlyas Əfəndiyevindir, bir bacının nəvələri bizdir. Yəni, mən bunu özümə böyük şərəf bilirəm, böyük qürur bilirəm. Mən qürurumdur mənim İlyas Əfəndiyevim, bizim nəslimizin davamçısı. Mən çox burada bir nəfərin dalını çəkmək istərdim. Qana boyanmış Quran kitabının müəllifi Famil Süleymandır, o mənim dayımdır. Kimya sənayesinin vice-prezidenti olub, uzun müddət kimya nazir olub. Mən fəxr edirəm belə yazarlarla. Kərvan Sibirə gedir, qana boyanmış Quran, ana gözü yaşlı, 40-a yaxın kitabın müəllifi, kimyaçı, alim Famil Süleymanov, bir bacının nəvəsi İlyas Əfəndiyev, bir bacının nəvəsi Famil Süleymanov. Bax, bugün mən çox sevindim. Müəllimə gəlib mənə deyəndə ki, biz burada estetik mərkəzlə bir yerdə biz belə bir tədbir hazırlamalıyıq. Mən sevindim. Ona görə sevindim ki, İlyas Əfəndiyev tək Azərbaycanda deyil, bütün dünyada qəbul olmuş bir dramaturgdur. Çünki Azərbaycan dramaturgiyasına son illər ən gözəl töhfələr verən dramaturg olubdur. Mən ona görə sizin hamınıza salamlayıram, hamınıza sağ olun deyirəm. Mən müəllimlərimə, Dişat müəllimiyəm, Sədaqət müəllimiyəm, sağ olun deyirəm ki, biz öyrənməliyik, biz bilməliyik, biz bu səhnələri gözümüzlə görməliyik. Bizim məktəbin gözəl adət-ənənələri var. Mən buradan deyərdim ki, bir ruh başımız üzərində dolanır. O da Səyyarə müəllimənin ruhudur. Bu adəti, bu ənənəni, bütün bunu Səyyarə müəllimə qoyub gedib. Və biz buna görə bu məktəbin, necə deyim, müəllimlərindən olmuş, məktəb direktorundan olmuş Məhəmməd Nuri oğluna, Salman müəllimə, Səyyarə müəllimiyə, və neçə-neçə belə müəllimələri biz, necə deyim, Allah rəhmət eləsin, deyim ki, bu ənənəni, bu adəti, bu ənənəni, bu məktəb belə ənənələrlə daim yaşayan məktəb olur. Və bugün də biz bunu davam etdirik. Biz onların davamçılarıyıq. Və onlara Allah rəhmət eləsin, deyirəm, İlyas Əfəndiyev edəm. Dünya doğduqca İlyas Əfəndiyev duracaq, onun yaradıcılığı daim kitablarda,
demək şagirdlərimizə həmişə təqdim olunacaq və biz də onları sevə-sevə oxuyub öz tariximizi Qarabağ torpaqlarının, Şuşa torpaqlarının, Ağdam, Cəbrayıl, Füzuli torpaqlarının necə gözəl sənətkarlar, yazıçılar, şairlər, Qubadlı Elinin Koroğullar, Qaçaq Nəbilər, Qoçaq Təcərlər yetişdirdiyinin bir şahidi olacaq. Və mən sizlərə, mənim bağlarım, İlyas Əfəndiyev kimi gözəl qələm sahibi, iki zeyni, düşüncəsi, səbri arzuyuram. Mən sizlərə Qoçaq Həcər hünəri arzuyuram. Nəbi qeyrət arzuyuram. Mənim balalarım, hamınıza sağ olun deyirəm. Bizim məktəbin bir adəti də var ki, biz Aviyas Akademiyasından sıx münasibətlərimiz var. Biz tədbirlərimizi orada da veririk. Bizim çox gözəl məktəbimizin xoru var. İsmail müəllim aqsaqqalımız var. Mən hamınıza sağ olun deyirəm. İsmail müəllim, həmişə son gözü siz deyirsiniz. Yekun da siz olursunuz. Mən istəyirəm. Gəl, son sözü deyilə siz o gözə səsinizə deyəsiniz. Mən bütün gələn qonaqları salamlayıram. Bizim yüz əşəyətən ömrətliklərimiz həmişə qonaqlar qarayla doğru olur, dedirsə. Günəndə məktəbimizdə böyük bir tətbir keçirdik, bütün rayonun məktəb müdürləri, dərslə müdürləri, məşrək edirlər və öz təcrübələrindən, öz öyrəndiklərindən danışdılar. Mən bugün də gələn qonaqları salamlayıram və xorumuzun ifasında Azərbaycanın gələcəyinə, onun günəşli gələcəyinə səs verən bir mahnı ilə sizi salamlayacaq. Özün kimi qal